İşğaldan azad edilmiş ərazilərdə dəmir yol təsərrüfatına Ermənistanın vurduğu ziyan hesablanır. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin mətbuat katibi Natavan Bayramovun sözlərinə görə, ərazi minalardan təmizləndikdən sonra dəmir yollarının bərpasına başlanılacaq və iri layihələr həyata keçiriləcək. İşğal altında qalan dəmir yollarının ümumi uzunluğu 240 kilometrdir. Bu xətlər Horadiz Urdubad sahəsinə 144 kilometr, o cümlədən 43 kilometr dəmir yol xətti Ermənistanın Mehri rayonu ərazisindən, Zəngəzurdan keçir. Yevlaqxan kəndi sahəsində 51 kilometr, Mincivan qafan sahəsində 39 kilometr, Qazax Barxudarlı sahəsində 6,5 kilometr təşkil edir. Həmin ərazilərdə 23 stansiyamız qalmışdı, o cümlədən 5 stansiya Mehri rayonu ərazisindədir. Bundan əlavə 85,5 kilometr yan yollar işğalday ikən dağıdılıb. Dəmir yollarının bu qeyd etdiyimiz sahələr üzrə ə, bərpa edilməsi üçün müvafiq təkliflər hazırlanır. O cümlədən ümumi uzunluğu 104 kilometr olan Yevlaqxan kəndinin xəttinin Bərdə ağlam hissəsinin yenidən qurulması işlərinə başlanıb və məlum olduğu kimi Bərdə köçərlik sahəsi hazırlıq işləyir. Digər aidiyyəti qurumlar ərazidə xüsusi işləri tamamladıqdan sonra, xüsusilə də həmin ərazidə minalardan təmizləndikdən sonra əsaslı infrastruktur layihələrinə başlanılacaq.